Azərbaycanda siyasi mübarizədə istər müxalifət, istərsə də iqtidar tez-tez söyüş ritorikasından istifadə edir. Politoloq Nəzakət Məmmədova qeyd edir ki, bu siyasətçilər cəmiyyət tərəfindən boykot edilməlidir. Nəzakət xanım, istər iqtidar, istərsə də müxalifət daxilində tez-tez söyüş ritorikalarına rast gəlinir. Sizcə bu mübarizə üsulu cəmiyyətə faydalıdırmı? Xeyr, bu qətiyyən faydalı deyil. Bu həm etika çərçivəsindən çıxmaqdır. Eyni zamanda da o məsələnin mahiyyətindən fikri yayındırıb, daha çox qeyri-etik ifadələr üzərində bir insanların fikirlərini fokuslaşdırır və əlbəttə ki, bir də ki, şəxsiyyətin toxunulmazlığı məsələsi var. Hər bir kəsin şəxsiyyətinin ləyaqəti, şərəf və ləyaqətinin toxunulmazlığı məsələsi var. Bax, kimsə təhqir eləyəndə onun siyasi mövqeyindən asılı olmayaraq fərqi yoxdur. İqtidar nümayəndəsidir, müxalifət nümayəndəsidir. Amma kimsə şəxsiyyətini əlbəttə ki, təhqir etmək olmaz. Hər bir kəsin konstitusiya ilə qorunan şərəf və ləyaqətin toxunulmazlığı hüququ var. Buna riayət etmək vacibdir və hər kəsin borcudur. Sizcə buna səbəb nədir? Səbəb odur ki, bir çox səbəblər ola bilər, amma öz fikrini etik tərzdə ifadə edə bilən, normal şəkildə ifadə edə bilən insan inanmıram ki, söyüşə əl ata, söyüşdən bir vasitə kimi istifadə edə. Bu ya o şəxsiyyətin düşüncəsinin, təfəkkürünün aşağı səviyyədə olmağından, yoxsulluğundan irəli gəlir və yaxud da bəlkə düşünürlər ki, bununla tez diqqət cəlb eləyib reyting qazanmaq olar, o da bir ola bilər. Bu məqsədlə. Bəs sizcə söyüş ritorikasının qarşısını alması üçün nə etmək lazımdır? İlk növbədə mənə bəyər ki, cəmiyyət özü onları boykot eləməlidir, qınamalıdır. Yəni, o söyüş söyən insanlara qulaq asmaqdan, onları dinləməkdən imtina eləməlidir, öz iradını bildirməlidir. Və artıq o insanlar görəndə ki, bu söyüş olaraq heç bir reyting gətirmir, əksinə baş aşağılıq gətirir, xalq tərəfindən qəbul olunmur. Yəqin ki, onlar da öz fikirlərini daha etika, mədəniyyət çərçivəsində ifadə eləməyə çalışarlar.